CBC FM-i dinləyicisi, studiyada Bəxtiyar Həsənovdur. Azərbaycan Müdafiə Nazirliyi dövlət sərhədində təxribat törədən Ermənistana növbəti dəfə xəbərdarlıq edib. Nazirlikdən bildirilib ki, baş verən növbəti gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Qeyd edək ki, Azərbaycan Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində dekabrın 8-i gecə saatlarında Ermənistan silahlı qüvvələrinin növbəti təxribatı nəticəsində hərbi qulluqçumuz əsgər Əliyev Vasif Adiloğlu şəhid olub. Sərhəddə baş verən erməni təxribatları ilə bağlı daha ətraflı həmsöhbətim hərbi ekspert Ruslan İmamquliyev danışacaq. Ruslan müəllim, salamlayırıq sizi. Salam, xoş gördük. Ruslan müəllim, Ermənistan silahlı qüvvələrinin davamlı olaraq Azərbaycanla sərhəddə atəşkəsi pozmasının arxasında nə dayanır və təxribatların əsas məqsədi nədir? Düşünürəm ki, demək arası Ermənistan Respublikasının bu keçmişdən qalmış adətlər var ki, biz artıq bunları onlara xatırlatmalı və bu adətlər artıq yer dəyişməlidir. Nədir o adətlər? 30 il ərzində ki, torpaqlarımız işğal altındaydı, bir şəkildə məcburən təmas vəziyyətində idi və vaxtaşırı bu cür təxribatlar törətmə, cinayətlər törətmə, terror aktlar törətmə, bunlarda bir adət halına alınma gəlib. Amma bugün o torpaqlarımız artıq işğaldan azad olunub. Və baxmayaraq ki, sərhədlərimiz delimitasiya və demarkasiya edilməsi ərəfəsindədir və bugün bunun hərbi adı stabilləşdirmə dönəmindəyik. Stabilləşdirmə dönəmində Azərbaycan Respublikasının yanaşması daima süd yönümlü olub və Azərbaycan Respublikasının rəhbərləri, siyasiləri devamlı olaraq belə gətirilir. Və belə olan ərəfədə bunların bu cür məsələ formu halları, təxribatlar törətmə, terror aktları törətmə, ki, bunlar təhlükə təkrarlanır. Bunun başqa bir yanaşmasını ortaya qoymaq istərdi. Bənzəri bir hadisə bizim regionla həm sərhəd sərhədində baş versəydi, Rusiya, İranın və yaxud da Türkiyənin sərhədində baş versəydi, nə edərdilər bir cür? Hansı ki, vaxtaşırı Türkiyədə bu hallar baş verir, istər İraqda, Suriyada bu cür təxribatlar olur və nə olur? Bunların qarşısı Türkiyə sərhəddinin ötəsində, tampon bölgədə artıq alınır. Çünki bugün sərhəddə xidmət edən bizim əsgərimiz, o bizim eyni zamanda vətəndaşımızdır. Və vətəndaşımızın orada xidmət aparması ilə yanaşı, onun da özünün də təhlükəsizliyi çox önəmlidir. Ona görə də bu cür vaxtaşırı belə təxribatlar davam edərsə, təbii ki, Azərbaycan artıq beynəlxalq təcrübələrdən irəli gələrək sərhədlərimizin ötəsində, bax nə ki, o sərhədlər hələ tam müəyyənləşdirilməyib. Yəni, bu sərhədlərimizin ötəsində tampon bölgənin yaradılması və əvvəlcədən təxribatlarının qarşısının alınması yönündə ciddi tədbirlər görəcəkdir. Yəni, bir növ təhlükəsiz zona yaradılması? Bəli, təhlükəsizlik bufer zona yaradılmalıdır. Çünki həm bufer zona ona görə yaradılmalıdır ki, bufer zona da bilirsiniz. Bufer zona burada artıq insan faktoru olmur. İnsan faktorunun qorunması üçün texniki vasitələrdən, uzaq vuran raket və artilleriya vasitələrindən, hava SİHA-lardan və İHA-lardan, pilotsuz uçuş aparatlarından istifadə edərək bu təhlükəsizlik bufer zonada təhlükəsizlik təmin olunur. Və bu, təbii ki, bu cür təhlükəsizlik tampon bölgədə hər hansı bir şübhəli bir məqam olursa və təxribat törədə biləcək, ehtimal ediləcək bir əgər bir fəaliyyət olarsa, əvvəlcədən bunlar uzaq məsafədən zərərsizləşdirilir. Nəticədə dövlət sərhədimizdə xidmət aparan dövlət sərhəd xidməti mənsubları bir şəkildə zərər görməmiş olur. Çünki bu, Azərbaycan Respublikasının həm daxildə, o cümlədən sərhədlərimizdə təhlükəsizliyimizin təmin edilməsi adına çox önəmlidir və bu, dünya təcrübəsində də var, Azərbaycan ümumiyyətlə deyildiyim kimi. Ruslan müəllim, hazırda Rusiya sülh məramlarının yerləşdiyi ərazilərdə vəziyyət necə dəyərləndirilir? Rusiya sülh məramları ərazidə xidmətlərini hal-hazırda beynəlxalq konvensiyalara uyğun olaraq, xüsusən də sülh məramlı qüvvələrinin mandatları çərçivəsində həyata keçirir və keçirməyə çalışır. Təbii ki, vaxtaşırı bir sıra nöqsanlar var. Bu nöqsanlar dilə gətirilir. Yəni ki, xidmət olan yerdə nöqsanlar da olacaq. Amma düşünürəm ki, nöqsan və iradlardan onlar nəticə çıxardırlar. Amma davamlı olaraq, təbii ki, bu cür nöqsanlar olarsa və kilis standartlarda yanaşma ehtimalları olarsa, necə ki, Azərbaycanın dəvəti ilə regiona gəliblər və Azərbaycanın da istəyi üzərinə, təkid üzərinə regionu tərk etməyə məcbur olacaqlar. Çünki nəticədə Azərbaycan ərazilərindəki
bizim suveren hakkımızdaki təhlükəsini təmin etmək adına gərəkli tədbirlər görür. Ruslan müəllim, ümumiyyətlə dövlət sərhədində baş verən erməni təxribatları fonunda beynəlxalq aləmdən və nüfuzlu dövlətlərdən hansı reaksiya gəlir? Bu sərhədlərdə baş verən hadisələr adına vaxt aşırı Amerika Birləşmiş Ştatlarından olsun, bir sıra belə deyim, beynəlxalq təşkilatlardan olsun vaxt aşırı, yəni ki, belə deyim, xəbərdarlıq və yaxud da tərəflərə tövsiyə ayətində bir sıra bəyanatlar verilir. Amma bu hansısa tərəflərdən birinə ciddi bir şəkildə xəbərdarlıq şəklində olmur. Məsəl üçün deyək ki, Ukrayna ilə Rusiya arasında olan münaqişədə bugün Amerika Birləşmiş Ştatlarının sərt olaraq reaksiyasını ortaya qoyması və gərəkli hətta tədbirlərin, hansı tədbirlərin görülə biləcəyini sadalaması, bunu biz gördük, şahid olduq. Maalesef bizim sərhəddə bu cür hallar baş verir və bunlar davamlı olaraq Dırnaqarası Ermənistan Respublikası tərəfindən həyata keçirilir və buna baxmayaraq heç bir bənzəri reaksiyanı görmürük. Çünki burada artıq məlumdur ki, yenə ikili yanaşmalar, ədalətsizlik hökm sürməkdədir. Buna görə də Azərbaycan təbii ki, öz tərəfdaşlarını müəyyənləşdirir. Hansı ki, bu cür həm 44 günlük müharibədə biz o tərəfdaşlarımızın kim olduğunu gördük, real yanımızda onları gördük. Bundan sonraki dövrlərdə də yanımızda kimlər ola bilər, həqiqətən də bizə dörd tərəf ədalətli və dost olaraq yanaşa bilər, onu görməkdəyik. Ruslan müəllim, ətraflı cavablarınıza görə təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun, təşəkkürlər. Təşəkkürlər. Xatırladım ki, həm söhbətim hərbi ekspert Ruslan İmamquliyev sərhəddə baş verən erməni təxribatları ilə bağlı danışdı. CBC FM-i dinləməyə davam edin, sağlıqlı qalın. Qarabağın səsi.